Xeyir olsun əziz tamaşaçılar. Real televiziyasının efirində redaktor verlişi öz işinə başlayır. Aparıcı mənəm Kəmalə Mustafaeva, redaktor verlişini isə Real televiziyası ilə birgə Dövlət Dil Komissiyası yanında Monitorinq Mərkəzi təqdim edir. Bu gün biz verlişimizdə şagirdlərdə şifahi nitq bacarıqlarının formalaşdırılması mövzusunda danışacağıq. Qonağımız isə 47 saylı orta məktəbin dil ədəbiyyat müəllimi Aybəzniz Rüstəmovadır. Aybəz müəllimə xoş gəlmisiz. Çox sağ olun. Aybaş məlimə şagirdlərdə şifahi nitq bacarıqlarının formalaşması hansı səviyyədədir? Mən söhbətimi həzətəylinin bir kəlamı ilə başlamaq istəyirəm. İnsan öz dilinin altında gezlənib, o deyirdi ki, o danışdıqda ağılı və ağlısız olduğu bilinir. Həyatımızın hər anında biz nitq qurur, söhbət edir, danışırıq. Hətta insan tək olduqda belə özü özüyünə ünsiyyət qurur. Deməli, həyatımızın əsasını ünsiyyət təşkil edir. Ona görə də ünsiyyət dedikdə birbaşa nitq yada düşür və şagirdlərimizdə nitq qaçarının formalaşması demək olar ki ən vacib problemlərdən biridir. Amma nəzərə alsaq ki, insan doğulanda özünün gözəl, dürüst nitqi ilə doğulmur. Bu müəyyən bir formalaşma mərhələsi keçir. Hər bir insanın əgər cəmiyyəti ünsiyyətsiz təsəvvür etmək mümkün deyilsə, demə hər bir insanın netkinin olması çox vacib məsələdir. Söhbət əlbəttə ki səlis, düzgün nitqdən gedir. Amma bu demək deyil ki, həmən natiq olmalıdır. Natiqlik bilirik ki, dərin bir elmdir, böyük bir sənətdir. Bunu həm bacara bilməs. Amma cəmiyyətin hər bir üzvü çalışmalıdır ki, düzgün, səlis nitqə sahib olsun. Və bu sahədə demək olar ki, son günlər çox işlər aparılır, ən aktual məsələlərdən birinə çevrilir. Biz müəllimlər də şagirdlərin şivanis bacarıqlarının formalaşması üçün demək olar ki, çox çalışırıq. Amma bu sahədə işsizliklərin olması bizi çox düşündürür. Çünki sir deyil ki, bizim çox savatlı, yüksək ixtisaslı, vətənimizi dünyada tanıda biləcək potensiala malik olan gənclərimiz var ki, kürsü qarşısında acizdirlər, öz fikirlərini söyləyə bilmirlər. Azərbaycan dili dövlət dili olduğu üçün artı Düzgün, səlis nitqin olması bir tələb kimi qarşıya qoyulub ki, bu tələbinə yerinə yetirilməsində əsas yük məktəblərin və müəllimlərin üzərinə düşür. Çünki məktəbdə şagirdlərə təkcə bilik, savad verilmir, eyni zamanda biz şagirdləri bir şəxsiyyət kimi formalaşdırırıq. Şəxsiyyətin isə əsas göstəricilərdən biri də onun nitqi, demək olar ki, onun mədəniyyətidir. nitq mədəniyyətidir. Nit deyək ki, mədəniyyətin bir təzahür formasıdır. Ona görə də ə, hər bir şagirddə gözəl nit ə, nitkin formalaşması, şivanik bacarığın formalaşması ən vacib məsələlərdən biridir. Aybənz müəllimə bu gün kurikulum təhsil proqramında şagirdlərin şifay nit bacarıqlarının formalaşması ilə bağlı hansı üstünlüklər var? Proses necə gedir? Ümmetə kurikulum təhsil proqramında şagirdlərin ixtisas bacarıqlarının, şivan ixtisas bacarıqlarının formalaşması demək olar ki, ön plana çəkilib. E, yəni e, burada e, deməli e, keçilən dərslərdə əsasən mətnlər üzərində daha çox iş aparırıq biz. E, bu bilah vasitə nitqə söykənir. Nitq üzərində e, qurulur. Ona görə də kurikulum təhsil sistemində olan 21-ci əsr bacarıqları var ki, elə onlardan əsası olan 4K bacarığıdır. 4K bacarığı həm müəllimlərin, həm də şagirdlərin şüvai nisb bacarıqlarını, eləcə də onların nitqinə və ünsiyyəti məsələlərini özündə cəmləşdirir. 4K bacarığı kri kreativlik, kommunikasiya və kolperasiyadan ibarətdir ki, əgər kritik düşüncədə təhlil etmək, müzakirə aparmaqdansa, kreativlikdə yeni fikir, yaradıcı düşüncə, korporasiyada birbaşa əməkdaşlıq, kommunikasiya isə ünsiyyətdirsə, deməli bunların hamısının əsas iş netqin üzərinə düşür. Ümumiyyətlə deməli kurikulum təhsil sistemində daha çox Azərbaycan dili və ədəbiyyat dərslərində şifahi nitq bacarıqlarının formalaşması müəyyən olunub, çünki burada məzmun xətləri var. Bu məzmun xətləri dəyişmir, amma sadəcə olaraq yuxarı siniflərə qalxdıqca bu məzmun xətləri bir qədər mürəkkəbləşir. Azərbaycan dilində 4 məzmun xətti var. 1-ci və 2-ci məzmun xətti birbaşa, 3-cü və 4-cü məzmun xətti isə dolayısı ilə şifahi nitq bacarığının formalaşmasına gətirib çıxarır. 1-ci məzmun xətti dinləyib anlama və danışmadır ki, burda isə əsas standart belədir. Şifahi nitq bacarıqları nümayiş etdirir. 2-ci məzmun xətti oxu adlanır. Burada əsasən mətnlərin intonasiyə ilə oxunması, mətndəki abzasların bir-birinə əlaqələnməsi, abzaslar arasında yeni fikr fikirlərin əlavə edilməsi, eləcə də ə, tam olmayan mətnlərə əlavə fikirlər, ə, deməli, ə, artırılması kimi məsələlər qoyulur ki, bu da əlbəttə ki, ə, artıq şagirdlərdə nisbət bacarığı formalaşdıracaq. 3-cü məzmun xətti yazı, bu məzmun xətti yazı da həmişə şifahi nitqlə bağlı olub. 4-cü məzmun xətti isə dil qaydalarıdır sözsüz ki dil qaydalarını dərindən bilməyən, dilimizin fonetik və sintaktik normalarını mənimsəyən bilməyən şagird gözəl, dürüst nisb ortaya qoya bilməz. Eləcə də, ədəbiyyat dərslərində üç məzmun xətti var. İkinci məzmun xətti şifahi nit adlanır. Orda da əsas standart belədir. Şifahi nit bacarıqlarını nümayiş etdirir. Üm, ədəbiyyat dərslərində əsərlərin təhlil olunması, əsərlərin bir-biri ilə ven diaqramı əsasında müqayisə olunması Eləcə də obrazların seçicilənməsi, əsərlərin səhnələşdirilməsi və hətta deyək ki, mənfi fikirlərin əsaslandırılması, tənqidi fikirlərə dözümlü nümayiş etdirərək verilən sualların düzgün cavablandırılması bütün bu prosesləri hamsı nitqin üzərində dayanır. Yəni bütün bu proseslərdə istər-istəmə şagirdlərdə yüksək nit bacarıqları formalaşdırılır. Bundan başqa kurykum təhsil proqramında iş üsulları vardır ki, bu iş üsullarından məsəl akvariumu, karuselə bin həmləsini, çoxlarının adını biz çəkə bilərik ki, birbaşa şifayni bacarıqların formalaşmasına gətirib çıxarır. Xüsusən də debatların təşkil olunması. Yəni bu debatlarda Hər bir şagə çalışır ki, gözəlliyi nümayiş elətdirsin bu il bizim 8-sin tərc dərsliyimiz yenidən deməli nəşr olunub, yeni dərslikdir. Xüsusən burada mən onu qeyd etmək istəyirəm ki, burada mətnlər, çox gözəl mətnlər verilməsi, dinləmə mətnlərinin verilməsi, mətnlərə aid tapşırıqların maraqlı olması, eləcə də dil qaydalarına aid o tapşırıqların sayının artması deməli ki, şagirdlərdə nitq bacarıqlarının formalaşmasına çox gözəl təsir göstərir. Düzdür, demək olar ki, əvvəllər elə etiraf edim ki, mənim özüm də bu kurikulum təhsil sisteminə bir qədər adaptasiya olunmaqda çətinlik çəkdim. Yəni qəhvə bu et etmək istəmirdi. Ənənəvi təhsildə daha çox önəm verirdi. Amma biz get-getə gördük ki, kurikulum təhsil proqramında daha çox üstünlüklər var. Eləcə də şagirdlərdən riy bacarının formalaşması sayəsində. Təsəvvür edin, ənənəvi təhsildə müəllim danışır, müəllim izah eləyir, müəllim qiymətləndirir, müəllim sual verir. Amma kurikulum təhsil sistemində müəllim ancaq assistatordur. Yəni yol göstərir. Şagirdlər özləri tədqiqat aparır, fikri mübadiləsi edir, müzakirə edir, ortaq bir nəticəyə gəlib nəticə çıxarırlar və eyni zamanda şagirdlər özləri də qiymətləndirir, həm özlərini, həm də yoldaşlarını da qiymətləndirə bilirlər. Bütün bunlar isə hamısı ünsiyyətə söykənir. Deməli bütün dərs prosesi şagirdlərin bir-birlə ünsiyyəti, şagirdlərin etiqə əsasında qurulur. Əlbəttə ki, bu artıq şagirdlərdə nisbətən bacarığın yüksək səviyyədə formalanır olaşmasına gətirib çıxaracaq. Aybəniz müəllimə, şagirdlərdə adətən nitq bacarıqlarının inkişafı müəllimlərin cavabdehliyində hesab olunur. Siz necə düşünürsüz? Bu kimin işidir? Bilirsiz, bu haqqda həmişə biz müzakirələr aparırıq və öz etirazımızı bildiririk. Çünki əsasən ə, hansısa bir şagirdin gözəl nitqi olmara, gələcəkdə universitetlərdə hansısa bir nitqində qüsur olanda ən çox Azərbaycan dil ədəbiyyat müəllimlərini günahlandırırlar. Düzdür? Əsasən bizim işimizdə, Azərbaycan dil və ədəbiyyat müəllimlərinin işidir. Amma nəzərə alsaq ki, biz həftə ərzində bir sinifdə 4-5 saat oluruq, yəni bu zaman onlarda gözəl nitq formalaşdırmaq daha söhbət gedə bilməz. Yəni bu vaxt olduqca azdır. Ona görə də mən elə gəlir ki, hər bir müəllim sinif qarşısında bu işi necə deyərlər, bu iş üçün çalışmalıdır. Hər şagirdlərin nitqini nəzərdə saxlamaq lazımdır. Əlbəttə ki, birinci halda o, hər bir müəllimin yəni dediyi fənnən aslı, öyrətdiyi fənnən aslı olmayaraq özünün də gözəl nitq səris nitqi olmalıdır. Keçən verilişlərimizin birində biz nitq mədəniyyəti desən, bir də Müəllimin nitqi bu haqqda ətraflı danışmışam. Mən indi o məsələlərə toxunmaq istəmirəm. Ancaq bir məsələni qeyd etmək istəyirəm ki, hər bir peşə sahibinin müəllimin də özünün bir alət çantası olmalıdır və bu alət çantasında ən əsası müəllimin özünün nitqidir. Çünki müəllimin özünün nitqi gözəl olmalıdır ki, bu nitqi şagirdləri aşılayab bilsin. Siz təsəvvür eləyin, uşaqlar evdə nitqə yiyərlənirlər, amma artıq məktəbdə onlar dilin dərinliyini, incəliklərini, dilimizin qaydalarını öyrənirlər. Ona görə də burada artıq müəllimlərin rolu artır. Xüsusilə ibtədai sinif müəllərinə mən həmişə özümü deyirəm ki, onların rolu daha çox böyükdür. Çünki uşaqlarda dil formalaşma mərhələsində olur. Aşağı siniflərdə artıq uşaqların nitqində, müəllimin nitqində hər hansı bir qüsur varsa, o mütləqdir ki, uşaqların nitqində bir qalıcı iz buraxmış olur. Ona görə də özünü pedaqoq sayan, auditoriya qarşısına çıxan hər bir müəllim birinci özünün nitqini nəzarət saxlamalıdır. Biz çünki onun nitqi onun ən əsas necə deyirlər, aləti, ən əsas silahıdır. Və bizdə bir məsəl var, deyir, aşıq gördüyünü çağırar. Şagirdlər də belədir. Müəllim nəyin necə danışacaqsa, əlbəttə ki, şagird də çalışıb müəllim kimi danışacaq və müəllimi kimi deməli fikrini ifadə edəcək. Ona görə də müəllimlərin özü də öz nitqlərinin nəzarətində saxlamaalıdılar. Ay bənim mə'əmmə, bən, bəs bu şagirdlərin nitqi

mərhələsində hansı problemlərlə rastlaşırsınız? Problemlərlə rastlaşıırıq, amma mən sizə deyim ki, şagidlərin nitqin inkişafı məsələsi təkcə müəllimlərin öhdəsinə düşmür. Həm. Mən dediyim kimi nitq ailədə yaranır, sonra məktəbdə formalaşır. Həm də bu nitqin formalaşmasında məktəbdə keçirilən tədbirləri mən xüsusi ilə qeyd etmək istəyirəm ki, şagidlərin bu tədbirlərə cəlb olunması da böyük əhəmiyyət kəsb edir. Son illər demək olar ki, bütün məktəblərdə tədbirlər artıq fürsət alınalı. Beləcə bizim məktəbimizdə istir inşaa, esse, şeir müsabiqələrinin keçirilməsi, əsərlərin səhnələndirilməsi, xalq mahnılarının ifa olunması bütün bunlar şagirdlərdə nitq bacarıqları düzdür formalaşdırılır. Xüsusilə mən bir tədbirimiz haqqında danışmaq istəyirəm. İlin əvvəlində Ana dilimizi qoruyaq başlığı altında il ərzində silsilə tədbirlər planını həyata keçirilməsi qarşıya məqsəd qoyulmuşdu. Direktorumuz Aydan xanımın təşkilatçılığı ilə bir qrup şagirdimizlə bizimizi. Yəni həmin şagidlərin içərisinəm Rus bölməsinin şagitləri var idi. Həm aşağı, həm yuxarı sinif şagitlərlə birlikdə biz Dövlət Dil Komissiyası yanında monitorinq mərkəzində olduq. Və həmkarım Günnarəm xanım orada qeyd etdi ki, bizim bura gəlməkdə məqsədimiz sizdən şagitlərimizin bəzi tövsiyələr və məsləhətlər almasıdır ki, bu onlar üçün bir motivasiya olar ki, ilərzində keçirdiyimiz tədbirlərdə onlara bir köməkçi, yardımçı ola bilər sizin bu fikirləriniz fırsətənd sifad edib manikür mərkəzinin rəhbəri Sevinç xanımə və onun doğrudan da dəyərli kollektivinə, əməkdaşlıqlarına öz təşəkkürümü bildirirəm. Yəni şagidləri o qədər istə münasibət göstərdilər. Şagidlərimizlə o qədər səmimi müzakirələr apardılar ki, yəni şagidlər oradan sonra sanki bir səlahiyyət sahibi oldular. Gülərə xanım onları yəni bu çıxışlarını dinlədikcə, Balacan Nur adlı bir qızımız var 3-cü sinifdə. O ana dil haqqında o qədər gözəl bir yadda qalan şeir söylədi ki və Qulara xanım bizim bu şagidlərimizə dil mübarizləri adı verdilər. Doğrudan da şagidlər inanırsınızmı, həmin tədbirdən qayıtdıqdan sonra sanki təkcə öz dilləri, öz nitqlərini deyil, ətrafdakı bütün şagidlərin, hətta müəllimlərin nitqini belə nəzarətə götürdülər. Yəni bu cür tədbirlərin keçirilməsi də şagidlərdə nitq bacarıqlarının formalaşmasına mühüm rol oynayır. Amma bizim çətinliklərimiz nə var? Birinci əsas çətinlik dərs liklərimizlə bağlıdır. Siz düzdür, mən yuxarıda 8-ci sinifdə bu, bu il yeni dərsliyin olmaması haqqında danışdım. Yəni burada yaxşı cəhətləri qeyd elədim, amma yenə də dərsliklərdə dil qaydaları, demək olar ki, ətraflı, geniş verilmir. Bu bizdə çətinlik törədir. Çünki təsəvvür eləyin, dil qaydalarını dərindən bilməyən, fonetik və sintaktik normaları bilməyən şagird heç vaq deyək ki, düzgün nil ortaya qoya bilməz. Birinci çətinliyimiz bundan ibarətdir və istərsəməz biz müəllimlər çalışırıq ki, bu dil qaydalarının hansı yolla olur olsun şagirdlərimizə çatdıraq ki, onu dərindən öyrənmiş olsunlar. Digər bir çətinliyimiz qurikulum təsir sisteminə adaptasiya olunması çətinləşib. Yəni bəzən şagirdlər də bu təhsil proqramında dərs keçilməsini qəbul etmək istəmirlər. Hətta müəllimlər də siz təsəvvür eləyin, 8-ci sinifdə ev tapşırıqlarını yoxlayıram, şagirdlərin birinin valideynin şahtırdım ki, ev tapşırığına hazır deyil. Valideyim mənə etiraz etdi. Mən oğlumun yanında olmuşam, internetdən lazım olan məlumatları topladı və tapşırıqları yazdı. Amma halbuki mən ev tapşırıqlarını artıq şifahi təqdim etməklə soruşuram. Yəni şagird o məlumatı əldə edə bilər, amma onu şifahi şəkildə həm mənə, həm yoldaşlarına təqdim etməlidir ki, həm onda bir qalıcı bilik olsun. Digər tərəfində bu şifahi təqdim etmə zamanı əlbəttə ki, şagird çalışacaq ki, gözəlliyi nümayiş elə dərsə. Digər tərəfdən isə bizim çətinliklərimizdən biri də şagirdlərdə özünə güvənin olmamasıdır. Demək olar ki, bu bizim ən böyük problemimizdir. Bu da mənə elə gəlir ki, vaxt ilə həm ailədən və etiraf edim ki, bəzi müəllimlərin də işlətdiyi bir cümlə var. Bunu burada dedim, bir də heç harda danışma, sənə gülərlər. Bax bu cümlə sanki şagirdləri nitqdən, ünsiyyətdən uzaqlaşdırır. Kompleksə salır. Əlbəttə ki, kompleksə salır. Bilirsiniz, öyrətmə-öyrənmə elə bir prosesdir ki, bu ünsiyyətə söykənir. Ünsiyyətə söykənirsə, burada da əsas iş, nəyin üzərinə nitqin üzərinə düşür. Yəni şagird artı kompleksə düşən şagird isə artıq ünsiyyətdən yayınacaq. Ünsiyyətdən qaçacaq. Çünki o fikirləşəcək ki, danışmaqdan səre danışmamaq yaxşıdır. Təsəvvür eləyin, 10-cu sinifdə bu yaxınlarda dərslərim biri gördüm mövzuya uyğun olaraq üsul olaraq mikrofon üsulunu seçirəm daha maraqlı alınar, şagirdlər daha çox cəlb olunar dərslə. Mövzum deyəsən arzum jurnalist olmaq idi. Belə bir mətn üzərində işləməli idik biz və mikrofon üsulu ilə hazırladım dərsi. Təsəvvür eləyin ki, 10-cu sinifdir, böyük uşaqlardır və bunlar mikrofonu ancaq çalışdılar bir-birinə ötürsünlər. Amma mən onların gözlərinə baxanda gördüm ki, bu mövzu haqqında deyiləsi o qədər bunların sözləri var. Sadəcə olaraq fikirlərini ifadə etməkdən çəkinirlər. Yəni özlərinə güvənli deyillər. Və 1-2 şagirdin çıxışından sonra mən əlbəttə ki, onlarla mən yox, siz dili ilə danışdım və onların fikirlərini o qədər dəyərləndirdim ki, bəlkə dedim ki, həddindən artıq böyüttüm, şişirdim. Düzdür, qüsurları da dolayısı ilə çatdırdım. Bundan sonra sinifdə elə bir hal oldu ki, bir-birin əlinə mikrofonu tutub alırdlar ki, onlar özlərini, sözlərini ifadə etsinlər. Ona görə də istər valideynlər, istər də müəllimlər hələ lap kiçik yaşlarında uşaqların nitqinə bir qədər həssas yanaşmalıdılar. Və ən sonunda isə saxlayıram mən ünsiyyət məsələsini ailələrin üstündə. Yəni bizim ən böyük çətinliyimiz odur ki, uşaqlar ailədə nitqə yiyərlər. Məktəb isə onun nitqini, uşaqların nitqinə formalaşdırır. Amma ailədə uşaqlar ünsiyyətdən çox kənardadılar. Müasir ailələrdə, gənc analarda hamsında mən eyni vəziyyəti görürəm. Biz uşaqlarımıza yemək yedizdirəndə onlara nağıllar danışırdıq, onlarla ünsiyyət qururduq. Yatağa yatdıranda layla oxuyurduq. Amma biz indi nə görürük? Uşaq yemək yeyir, planşet, telefon. Uşaq yatır, deməli uşaq mütləq yatanda nə ilə məşğuludur? Ancaq planşet, telefon və analar öz rahatlığı üçün bunu edirlər. Bu isə uşağı ünsiyyətdən kənarda qoyur və bu bizim ən böyük çətinliyimizdən biri də budur ki, analar başa düşməlidirlər ki, uşaqlar ilə çox ünsiyyətdə olmalıdırlar. Mən fikrimi Sokratın bir kəlamı ilə bitirmək istəyirəm. Deyir ki, səsini çıxart, səni tanıyam. Mən inanıram ki, bizim şagirdlərimiz bizim şagirdlərimiz öz mükəmməl nitqləri ilə tanınacaq və özlərinin mükəmməl çıxışları ilə bütün kürsülərdən bizim xalqımızı, dövlətimizi, vətənimizi dünyada tanıtacaqlar. Məndə sizin misalınızda bu yolda əziyyət olan bütün müəllimlərə təşəkkürümü bildirirəm və sizə də maraqlı çıxış üçün minnətdaram. Siz də çox sağ olun, çağırdığınız üçün və maraqlı mövzunu müzakirəyə qoyduğunuz üçün. Yəni bu bizi həmişə düşündürən bir məsələdir. Söhbətimizin sonunda isə bir daha bu bayda danışmaq istəyirəm. Əziz tamaşaçılar, Azərbaycan dili bizim hər birimizindir. Biz hər birimiz Azərbaycan dilinin daşıyıcılarıyıq. Ona görə də onu gələcək nəsillərə tam Kəmi saf şəkildə ötürməyin maraqlısı olmalıq hər birimiz. Buna görə də gəlin övladlarımızın dil bacarıqlarını xüsusilə nəzarətdə saxlaq. Qeyd eləmək istəyirəm ki, 47 saylı orta məktəbin dil ədəbiyyat müəllimi Aybənniz Rüstəmova bizim qonağımız idi. Biz şagirdlərlə də şifahi nitq bacarıqları mövzusunda danışdıq. Redaktor Verlişi isə öz işini bu həftəlik yekunlaşdırır. Aparıcı mən idim, Kəmalə Mustafaeva. Redaktor Verlişini Dövlət Dil Komissiyası yanında Monitoring Mərkəzi Real Televiziyası ilə birgə təqdim eləyirdi. Hələlik